bir mərkəz işitdiyim qədərilə belə bir reklam paylaşmışdı ki, gəlin botoksa taksi pulunu biz veririk. Hamı elə bilirdi ki, klinikada işçiyəm. Amma mən klinikanın direktoruydum. Gülsüm xan, özünüz etdirmişsinizmi botoks? Bəli. Mən həkim kosmetoloq Gülsüm Əliyeva Nail Naiboğlunun suallarına cavab verirəm. Salam. Salam. Suallara cavab verməyə hazırsınız? Hazıram. Kosmetoloqlar hansı dərəcədə qarant verirlər ki, onların işindən effekt alacaq? Tibbdə qarant yoxdur. Niyə? Heç vaxt qarant vermək olmaz. Çünki bilinmir ki, prosedurda ola bilər ki, sən ən yaxşı dərmanı istifadə edirsən, amma ola bilər pasiyent bu dərmana qarşı reaksiyası ola bilər. Nəinki prosedurlarda, bu cərrahi əməliyyatlarda da belədir. Gülsüm xanımı o birilərindən fərqləndirən nədir? Hər zaman fərqlənməyi seçmişəm, istəmişəm və fərqlənirəm də pasiyentlərimə VIP xidmət göstərmək. Niyə görə kosmetoloq yanına gələnlər nəticədə hamı bir-birinə oxşayır? Yəni, hamı bir-birinə bənziyir? Əslində, hamı bir-birini görüb gəlmək istəyir bu prosedura. Nəticədə taktika eyni olanda yanaq dolğusu etdi, ya dodaq dolğusu etdi, bunlar bir-birinə bənziyirlər. Amma deməzdim, bənziyirlər. İlk dəfədir belə bir şey eşidirəm sizdən. Daha çox nəyə görə müraciət edirlər sizə? Bilmirəm, indi niyə belədir. Biraz xanımlara motivasiya lazım olur. Məsələn, hansısa bir məsələyə görə depresiyadadılar, ya keyfləri yoxdur. Fikirləşirlər ki, gedib hansısa bir prosedur edib əhvallarını düzəldə bilərlər. Gözəlləşmək üçün. Belə çıxır ki, qadınlar sizin yanınıza işsizlikdən gəlirlər. İşsizlikdən yox. Hər hansısa bir keyfləri yoxdur. Ya həyat yoldaşları tərəfindən xəyanət görən xanımlar da çox gəlir, dəyişilmək istəyir. Çox olub. İlk pasiyentinizi xatırlayırsınız? Bəli. Necə xatırlayırsınız? Hələ də o xanım mənim pasiyentimdir. Çox gözəl xatırlayıram. Ona dodaq dolğusu və ağız kənarı dolğu etmişdim. O vaxtdan 5 ildir bu pasiyent mənim yanıma gəlir. Bəs ilk qazancınızı necə? Yadımdadır. Nə qədər qazanmışdınız əgər siz deyilsə? 200 manat idi. Nəyə xərclədiniz o pulu? Mən heç vaxt qazandığım pulu özümə xərcləmirəm. Bunu hər kəs bilir. Nəyə xərcləyirsiniz bəs? Mən hər zaman işimə xərcləyirəm. Heç vaxt mən kasaya daxil olan pula, oradan mənə pul verin, gedim, mən nəsə eləyim? Xeyr, hər zaman işimizin üzərində olur qazancımız. Bir iş xanımı kimi, bugünkü durumunuzdan razısız mı? Çox. Heç sizdən razı qalmayan müştərilərimiz olub? Bəli. Məsələn, nədən razı qalmayıblar? Ən çox prosedurdan deyil. Prosedurun ödənişini aylarla, illərlə də ola bilər. Toplayan, qəpik-qəpik toplayan pasiyentlər yanıma gəlirlər. Nəticədə o az məbləğə də o prosedurı eləyərkən onlar gözləyirlər ki, tamam dəyişsinlər ya hansısa bir tanınmışa bənzəsinlər, hansısa bir modelə bənzəsinlər. Onu almayanda narazılıq olur. Gülsüm xanım, bahalı həkimdir mi? Deyilənə görə qiymətlərim bahadır. Amma mən elə düşünmürəm. Kosmetoloqlar var ki, deyirlər ki, botoksuz, dolğusuz üz xidməti göstərə bilərik. Bu fikrə münasibətiniz? Çünki onlar onun istifadəsini bilmirlər. Niyə ki, aparatla kosmetologiyada 20 seansa, 30 seansa aldığımız effekti biz botoksla alırıq, dolğu ilə alırıq, mezo prosedurları ilə alırıq. Və bu prosedurlar, əgər preparat çox keyfiyyətlidirsə, bunlar hamısı cavanlıq, gözəllik mənbəyidir. Amma gəlin razılaşaq ki, bir müddətdən sonra ağız əyilir. Əsla.
alında problemlər yaranır. Yaranmır. Məsələn, müğənni Cəmilənin ağzında problem yaranmışdı. Cəmilə xanımı biz əməliyyat elədik. Onun anamnezində hardasa bir estetik cərraha üzünə dolğu etdirmişdi, süni dolğu. Və biz onu illər sonra əməliyyat elədik, çıxartdıq. Süni və təbii məsələsi var. Təbii dolğu heç vaxt, təbii dolğu sovrulub gedir 6 ay, 8 ay, çıxıb gedir. Heç nə qalmır. Amma süni getdikcə fəsadlaşır. Bir sual verim. Kimlər gəlir yanınıza məşhurlardan? Bir çox məşhurlar. Məsələn? Səhvimdə görsəz, hamısı var. Məşhurlar pul xərcləməyi sevirlərmi, yoxsa hədiyə edirsiniz prosedurlarınızı? Hədiyə də edirəm, pul ödəyən də olub. Çətin deyilmi ki, məşhurlarla işləmək? Xeyr. Çünki məşhurlar etibar edir. Onlar mənə demirlər ki, bunu elə, onu elə, ya mənim burası. Gəlirlər ki, doktor məni dəyişdir. Amma pasiyentlər bura vur, əli ilə göstərirlər. Qadınları neçə yaşından sonra botoks etdirmək olar? 27-65 yaş arası olar. Neçə müddətə qarant verirsiniz ki, üzdə problem olmayacaq? Yenə qarant. 6 ay zamanı var. 6 aydan sonra sovrulub gedir. 6 ay ərzində tez də sovrula bilər. Əgər pasiyent xəstələnməsə, içki qəbul etməsə, qaynar duş qəbul etməsə, qorusa proseduru 6 ay qalır. Kişilər müraciət edirmi sizə? Çox. Son zamanlar daha çox. Daha çox niyə görə müraciət edirlər? Botoksa görə. Ümumiyyətlə, kişilərlə işləmək asandır, yoxsa xanımlarla? Kişilərlə. Niyə? Çünki kişilər gözəlləşmək üçün gəlmirlər ki, bu qırış aradan, terapiya. Amma xanımlar, bu estetika elə bir şeydir ki, çəkicidir. Gözəlləşdikcə gözəlləşmək istəyirlər. Elə olunmu ki, heç bezəsiz pasiyentinizdən yarımçıq qoymaq istəyərsiniz? Bəli, bəli. İçimdə təlatümlər baş verib, amma səbrimi salmışam, işimə davam etmişəm. Gülsüm xan, özünüz etdirmişsinizmi botoks? Bəli. 30 yaşından edirəm. Bir xanım kimi kimə etibar edərdiniz özünüzdən başqa, üzünüzü, simanızı? Qeyisliyi kimi olmasın. İnanın səmimiyyətimə heç kimə. Elə xanımlar var ki, azərbaycanlı həkimlərə, kosmetoloqlara etibar eləmirlər. Xaricdə bu prosedurları etdirmək istəyirlər. Buna münasibətiniz? Bildiyim qədər sizin Türkiyədə də klinikanız var və bən, Türkiyədə də çalışırsınız. Bəli. Əslində, çox utanç vericidir. Niyə? Bizim ölkəmizdə çox gözəl həkimlər var, çox gözəl klinikalar var, çox gözəl xidmət var və çox gözəl məhsullar var. Maraqlıdır. Gülsüm xanımı Türkiyədə qəbul edirlərmi? Bir həkim kimi, bir mütəxəssis kimi. Müştəriləri çoxdur, yoxsa az? Çoxdur. Hər o müştəriləri görəndə, müştəri deməyək, pasiyent. Çünki bizdə pasiyent olur. Demək olar ki, son 6 aydır mən hər ay Türkiyəyə getmək məcburiyyətindəyim. Baxmayaraq ki, mən hər zaman gəzmək istəyərdim, orada gedirdim, gəzirdim. İndi yox, gəzməyə vaxtım yoxdur. Gülsüm xan, bir sual verin. Nədən irəli gəldi ki, Azərbaycan bölgələrində də estetik klinikalar açmaq? İnanırsınız, yadıma gəlmir bu nədən irəli gəldi. Amma biz çox böyük bir risklə bu işi qurduq. Balaca bir yer deyil, Gəncədə böyük bir estetik klinikadır. Balaca bir yer deyil. Və mən heç bilmirdim, Gəncəni heç mən tanımırdım, bilmirdim nə qədər orada estetikaya tələbat var. Region da axı. Amma inanırsınız, indi mənim pasiyentlərim, klinika çox məşhurdur. Hər kəs doğru xidmətə gəlir. Biz gedənə kimi salonlarda, pləkan altı mərkəzlərdə, yerlərdə çox uyğunsuz bir kosmetoloji xidmət görürdülər. Nə qədər bundan yaranan fəsadlar var idi xanımlarda. İndi Gəncə xanımları, Gəncə əhalisi mariflənib estetika üzrə. Eşitdim, kitab da yazmışsın. Bəli. Nə haqdadır kitab?
Kitab pasiyentlerim üçündür adı. Ailənizin münasibəti necədir? Ailəm mənə çox böyük dəstəkdir. Adətən iş xanımları ailəyə, evə diqqət göstərmirlər. Bezmirlər ki, işinizdən evdə. Xeyr. Əksinə çox dəstəkdirlər. Demək olar ki, yoldaşım mənim üçün ana, ata, dost, hər bir şeydə dəstəkdir. Necə tanış olmuşsunuz həyat yoldaşınızla? Yoldaşımla təsadüfən işlədiyim dövlət xəstəxanasında. Bəlkə o anlara qayıdaq? O zaman dövlət xəstəxanasında çalışırdım. İşdən çıxdım. Yoldaşım mənim üçün estetik klinika qurdu. Hamı elə bilirdi ki, klinikada işçiyəm. Amma mən klinikanın direktoruydum. Belə çıxır ki, sizi bu işə gətirən həyat yoldaşınız olub. Bən. Ailədə sevgi ikinci planda olur. İlk növbədə hörmət olmalıdır. Bu fikrə münasibətiniz? Sevgiyə mən heç vaxt sevginin tərəfdarı olmamışam, sevgidən danışmamışam. Hörmət mənim üçün çox vacibdir. Niyə sevməmsiz? Sevgi olub, əlbəttə sevgidən sonra bir-birimizə bağlılıq, ailə həyatı oldu. Amma hörmət çox önəmlidir. Həyat yoldaşım mənə hər kəsin içində, hətta anamın, atamın içində Gülsüm xanım müraciət eləməsi bu hörmətdən. Bunu əvvəllər mən fikir vermirdim. Elə bilirdim, belə olmalıdır. Amma bunu ətrafdan deyəndə mənə ki, sizə xanım deyir, yoldaşı olurla, yəni deyə bilər də, adı ad çəkə bilər. Bu hörmətin göstəricisidir. Həmişə də hörmətimiz olub aramızda. Həyat yoldaşınız Azərbaycanlıdır. Bəli. Ümumiyyətlə qısqancısınız. Əvvəllər qısqancıydım. Hətta onu yoxlamışam da. Necə maraqlıdır. Bəlkə də bu veriliş vasitəsilə özü dəyişidəcək, etiraf edim. Telefonunda baxırdım, bir tanınmamış nömrə oldu. Mən onu, hansısa proqram var telefonda, ona qeyd elədim, gördüm bir xanım adı çıxıb. Və bu nömrə ilə dəfələrlə danışığını gördüm, maraqlı gəldi. Yaxşı ki, bu proqramlar var, vuran kimi bir xanımın adı çıxdı. Təsəvvür edin, artıq həm bürcümüzün xarakteri, əkizlər bürcüyəm, həm biraz incikli, kim hansı qadınla danışa bilər. Biraz da ətrafda eşidirsən, yoldaşım xəyanət elədi, filan kəs xəyanət elədi. Sonra sabahsı gün bir də baxdım, görüm həmin nömrə ilə danışırmı. Təsəvvür edin, birdən nömrəyə baxanda gördüm mən o nömrəni, səhv bilmişəm, bir rəqəmi səhv eləmişəm. Həmin o proqrama vuranda dadaş adında dadaş adında bir ad çıxdı. Təsəvvür edin, mən öz-özümə necə güldüm, dedim, bu həmişə tək bütün xanımlar, düzdür, xanımların bu bir növ həssas yeridir. Tək ki, xanımlar şübhələndiyi durumlarda belə gülməli hadisə ilə bitsin, yanılsınlar. Heç bir xanım xəyanət görməsin. Bəs həyat yoldaşınız sizi qısqanırmı? Qısqanmır, çünki artıq qısqanclıq rolu yoxdur bizim aramızda. Çünki özü dediyi kimi, o qədər o sözü dedi ki, özün arxayın olmayan qısqanc olur. Mən artıq özüm arxayınam və qısqanmıram. Gülsüm xanım evdə necə xanımdır? Maraqlıdır. Evdə səhər 6-da oyanam, evləri, mənim bir balaca itim də var, onun yeməyini, uşaqları dərsə aparan, səhər 6-da oyaq olan, evdə çalışan, işdə çalışan, həm də rəhbərəm bilirsiniz, işçilərin qayğıları var, işin başqa tərəfi var, tək kosmetologiya deyil. Yəni demək olar ki, günün bütün saatlarını çalışan həm evdə, həm işdə, hər yerdə. Elə bir məşhurumuz varmı ki, siz ona efirdən baxanda artıq özünüzdə bir ah çəkirsiniz ki, kaş ki yanıma gələrdi, bax bunun əyrəsliyini, yəni üzündəki o problemləri həll edərdim. Xeyr. Bəs üz dolğularını bəyənmədiyiniz məşhurlar varmı? Çoxdur. Kimlər? Ad çəkməsəm olar. Siz axı qırmızıdasınız. Qırmızı da olsam da, həmin xanım xətrinə dəyər, incitməyək xanımları.
Ümumiyyətlə, qırmızı adamsız, yoxsa? Yox. Sizcə bizim kosmetologlarda nə çatmır? Təhsil. Elə bir pasiyentiniz olubmu ki, o gəlib, istəyib, siz ona qulluq edəsiniz, amma siz imtina eləmişsiniz? Bən. Səbəb nə? Səbəb o olub, həm ya yaşı buna yol verməyib, ya məndən öncəki olunan prosedurlar yol verməyib. Artıq mən ondan qorxmağa başlayıram. Yəqin siz də şahidisiniz ki, nə qədər ucuz-ucuz reklamlar yazırlar. 100 manat botoks. Hətta bir mərkəz işitdiyim qədərilə belə bir reklam paylaşmışdı ki, gələn botoksa taksi pulunu biz veririk. Əlbəttə, pasiyentlər gedirlər, heç bir effekt görmürlər, qayıdırlar, artıq bir yaxşı həkim seçməyə başlayırlar. Amma o həkim mən şəxsən düşünürəm, edimmi, etməyimmi. Çünki məndən əvvəl nə olunub ona bilmirəm, hansı preparat vurulub, hansı prosedur olunub, hara vurulub. Çünki reaksiya ola bilər. Və özümə son zamanlar söz vermişəm ki, heç bir kosmetoloqun xəstəsini qəbul eləməyəcəm. Şov biznesdə bir-birinin ayağını dartmalar yetərincədir. Sizin sahədə var mı? Kosmetologiyada daha çoxdur. Daha çox. Məsələn, nə edirlər? Onun xəstəsi deyir, mənim yanıma gəlir. Mənim haqqımda danışırlar. Sənin xəstən də mənim yanıma gəlir. O həkim deyil. Sən həkimsənmi? Ya o xəstəni nə günə qoyub? Belə-belə sözlər. Və ən pisi də ki, kimə deyirlərsə, həmin adamlar gəlir, o sözləri mənə deyirlər. Mən heç vaxt heç bir həkimin dalınca danışmaram. Bu etik olaraq düzgün deyil. Daha çox sizə pul qazandıran hansı məşhur olub? Məşhur heç bir müğənni deyil, sadəcə fenomendir. Nazmiladan mən çox pul qazanmışam. Pasiyent gəlib sizin qəbulunuza. İlk olaraq ondan nə soruşursunuz? İlk dediyim, neçə yaşınız var? Yaş mənim üçün önəmlidir. Yaş və istədiyi prosedur. İlk öncə yaşını soruşuram. Neçə yaşınız var? Dünən bir pasiyent dodaq istədi, yaşı 18 idi. Dodaq olar, yanaq istədi, çənə istədi, dedim lazım deyə. Yanında da maması, ay doktor, az qalı qucaqlasın öpsün. Dedim, 18 yaşın gözəlliyini itirmə. Yanağın vaxtı gələcək, çənənin vaxtı gələcək, hər şeyin vaxtı var. Amma 18 yaşında biraz dodağın həcimlənməsi daha da üzə canlılıq qatır. Maraqlıdır, hansı bir məşhur kişi sənətçisinə qulluq etmişsinizmi? Bəli. Əgər siz deyilsə, heç olmasa bunu söyləyin. Adı nə idi onun? Demin ki, Cavanşır. Yox, Cavanşır deyil, Şəbnəmlə oxuyan. Cavanşır Məmmədov. Andamanlı eləyir ki, üzündə heç bir dolğu, botoks yoxdur. Bir peşəkar kimi nə deyə bilərsiniz? Cavanşır müəllim çox baxımlı kişidir. Yəni, etdirsə də ona yaraşar. Var ya, yoxdur? Məncə, saç əkib, saç əkimi olub. Botoksunun olması, mən çünki görməmişəm onu son zamanlar. Olsa da, yəni, onun bir ziyanı yoxdur ki, botoks eləyə bilərik. Hamı, bütün kişilər eləyə bilər. Və son olaraq belə bir sual. İstər xanımlara, istər kişilərə, kosmetoloqlar yanına getmək nəyə lazımdır? Kosmetoloq yanına. Xanımlar kosmetoloq yanına özləri üçün gəlirlər. Özləri gözəlləşdirmək üçün. Çox kişilər deyir ki, səni mən belə bəyənmişəm. Və sizə bir şey etiraf edeyim. Bu qədər minlərlə xanımlarla işləyən həkim kimi deyim, mən hələ görməmişəm ki, 1-2% görə bilərəm də. Hələ görməmişəm ki, hər hansısa bir kişi xanımına 500 manat, ya 1000 manat, ya 100 manat versin ki, git həkimə dodaq dolğusu elə, ya botoks elə. Mən səni belə bəyənmişəm də. Xanım yoldaşına deyəndə ki, mən dolğu botoks istəyirəm. Nə inirsən, mən səni belə bəyənmişəm.
Xanımlar sizin üçün bəzənmirlər, gözəlləşmirlər. Onlar sırf özləri üçün gözəlləşirlər. Biz istəyirik aynaya baxanda gözəl olaq, baxımlı olaq. Mənim bir şüarım var. Gözəllik dünyanın ən gözəl duyğusudur. Məncə burada stop desək daha yaxşı olar.